Bu proseslərin fonunda ciddi narazılıqlar, narahatlıqlar yarandı və təbii ki, ordu generalının, Rusiya Müdafiə Nazirinin müavininin Azərbaycana səfəri, Dağlıq Qarabağa səfəri və burada anonslar verməsi, Sergey Şoyğunun dilindən səsləndirdiyi fikirlər var idi və bütün bunlara rəğmən və ardınca da təbii ki, Azərbaycan tərəfinin o İskəndər raketlərinin qalıqlarının nümayiş etdirilməsi və bir-birinə paralel olaraq zəncivari bağlı bir məsələdir. Azərbaycan konkret olaraq Rusiyadan nəyi tələb etməlidir? Yəni 10 noyabr bəyanatı üzərində üzərinə götürdüyü öhdəliklər də var və o öhdəliklərdən xaric işlər görür. Bu öhdəlikləri yerinə yetirmir və belə olan təqdirdə nə olacaq? Azərbaycan nə etməlidir? Çıxış yolu nə olmalıdır? Çünki orada davamlı şəkildə hərbi şəhərciklər qurulur. Hətta Şuşanın adı çəkildir. Şuşaya başa ümumiyyətlə Şuşaya aidiyyət olmayan bir məsələ idi. Və bu ərazi genişlənir artıq. Onların özləri əraziləri genişləndirirlər. Özlərinin orada hegemonluğunu təsdiq etmək istəyirlər. Yəni siz demişkən, yəni belə informasiyalar da yayılır ki, Dağlıq Qarabağ Rusiyaya birləşdiriləcək kimi informasiyalar da var. Azərbaycan nə etməlidir konkret? Konkret hansı addımlar atılmalıdır? Yəni susqunluq çıxış yolu deyil, rəsmi hansı addımlar atılmalıdır? İndi hazırda həqiqətən də bu proseslər fikir verək Rusiya prezidenti Vladimir Putin Qarabağla bağlı təhlükəsizlik iclasını keçirir və Qarabağ siyasətinə çox ciddi fikir verir. Çünki Rusiya bilir ki, Cənubi Qafqazda artıq o Qarabağda möhkəmlənməklə Rusiyanın həm Azərbaycana, həm Ermənistana təzyiq rıçağı kimi istifadə edəcəyini hesablayır və 10 noyabr birgə bəyannaməsində göstərilən 4-cü bənd var idi, silahlı erməni birləşmələrin çıxarılmaması. Onunla bağlı onları da orada saxlamaqla burada hər hansı bir sülhün olmamasını, yalnız atəşkəsin olduğu olduğunu nümayiş etdirmək istəyir. Mən qeyd edim, Putin prezident İlham Əliyevə zəngində indi mətbuata açıqlamada qeyd edilir ki, Putin Qarabağda atəşkəsin davamlı olduğunu məmnuniyyətlə ifadə edib. İlk növbədə, əgər hansı ilk növbədə, mən hesab edirəm ki, bəyannamənin 4-cü bəndindəki erməni silahlı birləşmələri Qarabağdan çıxarılsaydı vaxtında, hansı atəşkəsdən söhbət gedərdi? Niyə Ermənistanla Azərbaycan sərhəd xəttində atəşkəsdən söhbət gedmir, iminli gəlir, bu Qarabağda Rusiya sülh məramları məsuliyyət zonasında silahlı erməni birləşmələrinin Azərbaycan əsgərinin təmas xəttindəki atəşkəsini danışır? Elə həmin atəşkəs məsələsi monitorinq mərkəzi elə Ermənistanın Azərbaycan sərhədində Zəngilanda, Qubadla, Kəlbəcərdə qurulmalı idi də. Mən hesab edirəm ki, Rusiyanın bu yanaşması öz geosiyasi maraqlarına əsaslanır və göstərmək istəyir ki, Qarabağda nə sülh var, nə də hərb var. Və prosesi bu belə bir status quo-nu saxlamaqla Rusiya sülh məramları qalıcılığını qorumağa hesablanıb. Azərbaycan nə etməlidir? Əlbəttə ki, Azərbaycan bunları erməni silahlı birləşmələrin çıxarılmasını ilk növbədə tələb etməlidir. Həmçinin Laçın dəhlizinə Azərbaycanın postunun qoyulmasını tələb etməlidir. Çünki ilk növbədə, yəni də deyirəm, Türkiyə ilə birgə biz çox ciddi şəkildə, rəsmi şəkildə, indi Türkiyə NATO üzv olması bizim rəsmi şəkildə hərbi müttəfiqliyimizə gətirib çıxarmır. Hüquqi baxımdan Türkiyə müəyyən problemi var. Amma Pakistanla biz hərbi müttəfiq müqaviləsi bağlamalıyıq və Türkiyənin də qeyri-rəsmi də olsa hərbi bazasını, hərbi birliklərini Şuşada biz yerləşdirməli. Bir Türkiyə qarnizonu, sülh məramlı adı altında gəlib Şuşada, Xocavənddə yerləşsin. Baxın, Rusiya sülh məramları gəlib hansı adla gəlib Qarabağda yerləşib. Rusiya sülh məramları o halda gəlib Qarabağda yerləşməli idi ki, azərbaycanlılar da köçməli idi Xankəndə, Xocavəndə və Ağdərəyə və orada iki millət arasında sülhün və təhlükəsinin təmin olunmasına töhfə verməlidir. Amma bir tərəfli şəkildə gəlib oturub Qarabağda, orada erməniləri qorumaqla məşğuldur, Azərbaycana qarşı fəaliyyətlə məşğuldur və erməni silahlı birləşmələrini qorumaqla məşğuldur. Və Rusiya özünə qarşı hər hansı bir güc görməsə, müəyyən bir hərəkətli görməsə, geriyə
gelməyəcək və əldə olunan anlaşmaları qəti şəkildə pozacaq. Mən bir mənalı şəkildə deyirəm. Artıq 10 noyabr birgə bəyannaməsinin bir çox öhdəlikləri Rusiya tərəfindən pozulur. Ermənistanı bildik. Artıq Ermənistan baş naziri Nikol Paşinyan və rəsmiləri deyir ki, Kəlbəcər bizim olmayıb. Azərbaycanla normallaşdırmaq siyasəti artıq onlar elan edirlər və xalqa bunu aşılayırlar. Ermənistan çalışır ki, Azərbaycanla Türkiyə ilə normal münasibətlər qursun indiki hakimiyyət. Amma Rusiya nə deyir? Rusiya gəlib deyir ki, biz atəşkəsi qoyuluyuruq, biz çalışırıq ki, münaqişə çevirik məclisin. Artıq Ermənistanla Azərbaycan arasında münaqişə bitib və deməli Rusiya burada separatizmi körükləri Azərbaycan tərkibində, separatçılarla Azərbaycan arasında atəşkəsi qoyulur. Axı, Azərbaycan tələb etmiş 4-cü bəndində Erməni silahlı birləşmələr rədd olmalıdır Qarabağdan. Rusiya qarşı hesab edirəm ki, İskəndər raketinin də indi rəsmi şəkildə atılmasını elan etməsi ilə rəsmi Bakının Moskvaya birbaşa mesajı idi. O, Rusiyanın hərbi sənayesine vurulan bir zərbə idi. Rusiya Kalingrada bilirsiniz ki, Avropanın təhlükəsini təhdid edilmək üçün ballistik İskəndər raketləri yerləşdirir və Avropanın təhlükəsini təhdid edir və həməşə də onları döyüş vəziyyətinə çıxardanda Avropaya barmaq sirkəlir. Norveçdə NATO-a, NATO qüvvələrinə barmaq sirkəlir. Və göründüyü kimi Cənubi Qafqazda yerləşdirdiyi İskəndər raketləri bir neçə dənəsi atılıb, Azərbaycan onları göydə vurub və bir neçəsi partlamıyor. Bu nə deməkdir? Bu Rusiyanın beynəlxalq münasibətlər sistemində öyündüyü bir raketini artıq fiyaskoya uğramasıdır və Rusiyanın müasir hərbi arsenalının olmadığını göstəricisidir. Hesab edirəm ki, rəsmi Bakı bununla Rusiyaya belə bir necə deyirlər şapalağın vurub. Və burada başqa bir məsələ də var. Elə burada izləyicilər də yazırlar. Biz də bu məsələni bundan öncəki bir verilişimizdə də bu məsələyə toxunduq və konkret fikirləri bildirdik ki, nəyə görə məhz Azərbaycan İskəndər raketlərinin atılmadığı barədə fikirlər səsləndirdi. Konkret olaraq Ali Baş Komandan tərəfindən səslənən bu fikirləri söyləyirlər ki, nəyə görə bu fikirlər səslənirdi? Niyə bu fikirlər deyilirdi o zaman? Başa düşürəm. Mən hörmətli izləyiciləri başa düşürəm. Bilirsiniz, dövlətin idarə edilməsi var. Həmin vaxt çox həssas bir məsələ idi. Rusiyadan biz gözləyirdik ki, müəyyən öhdəlikləri tamamilə yerinə yetirəcək və Rusiya üzərimizə gəlməyəcək. Ermənistan baş nazirinin açıqlamasından sonra indi Azərbaycan artıq onları zərərsizləşdirmişdi. Müəyyən dərəcədə prezident İlham Əliyev dost münasibətini hesab edirəm ki, Moskvaya göstərir və amma Rusiya bunun əvəzində nə olur? Rusiya yenə də öz destruktiv siyasətini Azərbaycan tərəfindən həyata keçirir və Azərbaycan məqamı gəldi, Azərbaycan onu artıq elan elədi.